Vətəndaş Rəvan Nəbzadənin Vətən Müharibəsi qazisi Namiq Babayevi vuraraq xəsarət yetirməsi ilə bağlı polis orqanında araşdırma aparılır. Namiq Babayevin xəsarətlərinin dərəcəsinin müəyyənləşdirilməsi məqsədilə müvafiq ekspertizanın rəyi alınıb. Faktla bağlı Cinayət Məcəlləsinin 127.2.3-cü qəsdən sağlamlığa az zərər vurma və 221-ci xuliqanlıq maddələri ilə cinayət işi açılıb. Araşdırmalar davam etdirilir. Mən sözə bilmirəm.